Burada uşağı elinden alınıb, yazıq deyilir. Bu oğlanla harada tanış olmuşdun? Bu oğlanla internetdə tanış olmuşam. İnterneti yox olsun qızı. Sonra 3 ay danışdım, sonra evləndik. Gəldi burada mı toy elədi? Bəli, toy eləmədik, biz nikah kəsdik. Gəldi ailənin yanına, bəli. Gəldi, elçi gəldi, bəli. Dədəsi, nənəsi. Yox, özü tək gəldi. Neçə il yaşadın orada? 8 il. 8 ildə hər şey normal idi. Yox, aramızda olurdu, söz söhbət olurdu. Yəni gedəndən neçə ay sonra aranda söz söhbət oldu? Nə bilim, uşaq olandan sonra. Uşaq olandan sonra. Bunun başqa ailəsi var idi? Bilmirəm. Başqa evliliyi olmayıb. Bilmirəm, mən bildiyimə yox. Yoxdu, hə? Aldatmalar da var idi, Xoşqədəm xanım. Sonra mən, keçən il mən buna boşanma davası açmışdım. Aha. Getdim, geri çevirdim. Aha. Niyə? Xoşqədəm xanım, bu adam mənim 8 aydır məni gətirdi buraya, birlikdə gəldik. Mən uşağımı götürdü, apardı, məni də qoydu, belə küçələrdə getdi. Nə uşağımı görsədir, nə danışdırır, heç bir şey. Yəni, indi səni gətirdi, attı bura. Bəli. Uşaq, sənə də stop qoydu. Xoşqədəm xanım, mən getmək istəyirəm uşağımın yanına, mən başqa heç nə istəmirəm. Məni gətirsin, bir ayın içində gətirə bilər məni, öyrənmişəm hamısına. Nətər yəni? Vəkil tuta bilər. Vəkillə məni gətizdirə bilər, sənə gətirmir. Sənə stopu qoydurmuyub? Bilmirəm. Aytelli, bu kişi 8 il səni saxlayıb, 8 ildən sonra səni elə belə gətirib bura ata bilməz. Hər şeyi mənə doğru danışır. Elə belə yox, birlikdə gəlmişik, mən istəmişəm Bakıya gələm, o da istədi Bakıya gələk. Dedik, gələk biraz, çoxdan da gəlmirdim Bakıya. Biletimizi aldı, gedirdik Türkiyəyə. Gedəndə Sabiha Göçmənindən bizi geri çevirdilər, məni geri çevirdilər. Səbəb? Səbəb odur ki, adamı yaralama deyirlər, nə deyirlər? Bəlkə o kişini sən bıçaqlamısan. Xoşqanım xan, mən elə bir aliməm, atam da hərbiçi olub, mən elə bir insan deyiləm, mən bıçaqlamaq nə deyiləm? Ay qız, ay başına dönüm, ay belə şey olmaz, ey kiməsə gör, yola salsın. Xoşqanım xan, onlarda belə bir şey var, maddə deyirlər, qanun şeydə, siz bilərsiniz avukat bəy. Hə, də maddə, hə. Hə, deyirlər, məsələn, bir söz deyəndə onu yaralama gedir orada, yaralama. Və siz bir il əvvəl sən niyə boşanmaq istədin, ondan sonra geri çevirdin? Bəli. Çünki evə gəlmirdi, 3 ay evə gəlmədi, aldadırdı məni. Mən məcbur boşanma davası açdım, sonra bunu döydülər. Kim döydü? Yaşadığı qadının bilmirəm nə idisə döydülər. Və sən kim idi? Yaşadığı qadını da aldadıbdı ki, yəqin bəlkə uşağım var, ailəm var. Mən açıq bir şey deyəcəm, onunsa üzə çıxacaq. Mən Türkiyədə də bu verilişə çıxdım, ondan sonra qadın bildi ki, bu evliymiş. Sən də onu qəbul etdin mi? Bəli, etdim Xoşqədəm xanım. Niyə etdin ay qızım? Yazığım gəldi. Bir şey deyim, mən bundan şübhələnirəm. Mənə bu plan qurmuş. Bunlar hamısı planlı şəkildə olmuş. Mən gətirtmək bura. Aha. Mən deport etdirmə. Mən hamısından şübhələnirəm. Ola bilər o sevgilisi ilə bir rəsmi. Yox, yox, o qadın getmiş, çoxdandan getmiş onun. Getmiş. Sən inanma. Məni dinlə. Bir dəfə bura Bakıya gəlməmişdən qabaq bununla oturmuşduq kafedə. Aha. Bunun telefondan mesaj gəldi, polis yazılmışdı. Polis nəsə adını bilmirəm. Aha, sən elə yazılanda bil ki, orada qızdır. Başqa-başqa. Yox, oğlan profilidir, polis idi. Bunlar deyir, yazmışdı ki, hall etdim mi? Məncə, Xoşqədəm xanım, bu mənim burada deport olmamın səbəbi polisin nəsə əli var. Mən də şübhələnirəm. Verilişə çıxdığım bu geri qayıtdı. Ondan neçə müddət sonra Bakıya gəldi? Neçə? 3 aydan, 4 aydan sonra. Həvəs salam, bu plandır. Sənə gözəlcə bir plan qurub. Bəli, planlı şəkildə. Və qisasını alıbdır. Aha. Xoşqədəm xan, boşanmaq da istəmir. Çünki nafaka, aliment, bir də evdən də pay düşür mənə uşağa. Ona görə boşanmır qorxusundan.